Emin Məmmədov, vətən uğrunda olan döyüşlərdə şəhid olan vətən oldu. O, həyatı dərk etdiyi gündən bəri hərbçi olmağa can atıb və arzusuna çataraq müəyyən rütbəyə qədər ucalmışdı. Vətən torpaqlarının işğalda olduğunu və hər an döyüş əmri verilə biləcəyini yaxşı başa düşür və buna görə də müharibədə iştirak edəcəyini, şəhid ola biləcəyini yaddaşına həkk etmiş, öz ailəsinə də buna hazırlıqlı olmağı tapşırmışdı. Emin şəhid olmamışdan öncə həyat yoldaşı ilə son danışığında hər dünyaya gəlməmiş övladını at seçmiş, onunla birlikdə digər iki övladını da özü kimi vətənpərvər, ölkəsini, dinini sevən biri olaraq boya başa çatdırmasını vəsiyyət etmişdi. Lakin onun şəhid ola biləcəyinə nə qədər hazırlıqlı olsalar da, ailəsini Eminin şəhadəti qədər yaralayan başqa nüanslar da vardı. Onlardan biri də qəhrəman övladının şücaətlərinə rəğmən heç bir orden və medalla təltif edilməməsi və ya edilmişsə belə bundan xəbərsiz olmalardı. Atası qəlbində olan acının heç nə ilə dinməyəcəyini bilsə də qeyd edir ki, ən azından övladının ölümündən sonra belə olsa, haqqı olan dəyərə sahib olduğunu görsün və bundan azacıq da olsa təsəlli tapsın. Məmməd Obəsti, Tovuz rayonunun Avolibəli kəndinin sakini, şəhid Emin Mahmudovun anası. Mənim oğlum sentyabrın 27-sinə müharibə başlayan gündən döyüşdə olub. 11-i axşamlatan döyüşüb. Biz onun zənglərini işitmişik Füzulidə, Cəbrayıldan, Hadrutdan. Ən son döyüşdə Hadrutda olanda oğlum həlak olub. Elə bir yerdə həlak olub ki, o axşam olub. Bir əlində fanar, bir əlində kiçik Quran kitabı. O dindar idi, namaz qılırdı. Ona görə də kitabı da əlində olub, o görünür ki, o axşam tələf olubdur, əlindəki fanardan. Bir neçə saat yaralı olub, sonra dünyasını dəyişib. Mən oğlumla fəxr edirəm. O həqiqətən o vətənini çox sevirdi, devlətini çox sevirdi. 3 il əvvəl Qusardan başlayıb. Qusarda biraz qısa olub, sonra gəlib Pirişgülə, 3 il Pirişgüldə işləyib, dəqiq 3 ilini bilirəm. Elə bil onun bir neçə fəxir fərmanı, 7 dənə fəxir fərmanı var. Onun içində Həmdəm Ağayev, Polkovnik Füzulidə şəhid olmuş Polkovnik Həmdəm Ağayevində öz qol çəkdiyi fəxir fərman var. Mənim oğlum hansı qərargahda tabiliyində olubsa, həmişə oranın fəxri olub. 95 illiyində hərbinin paradda medal verilib. Ondan sonra 100 illiyində yenə medal verilibdir. Hansı ki onun indi paltarındadır o medallar. İndi də 15 gün, 44 günlük müharibənin 15 gününü o şərəflə, namusla döyüşüb. Ona görə də mən istəyirəm ki, mənim oğlumun adı əbədiləşsin. Azərbaycan hərbisində istəyirəm oğlumun izi itməsin. Mənim oğluma məncə heç bir medal verilməyib. Ancaq o çox gözəl zabit olub. Çoxlu könüllüləri hazırladı, cəbhəyə apardı. O neçə il əskərlərə təlim keçib, örgədib. Devlətinə çox gözəl qulluq eləyibdi. Mən onu deyə bilərəm. Müharibə vaxtı da könülləri örgədib cəbhəyə aparırdı. Deyirdilər ki, vətən uğrunda verilməlidir. O ümumiyyətlə verilir. Mən istəyirəm bu fərqlənə. Çünki mənim oğlum həqiqətən ona layiqdir. Onun işlədiyi qərargahlardan lazım gəlsə soruşulsun. Lap son onun işlədiyi 8 ay o Ağcabəddə işləyibdir. Devlətə qulluq eləyibdir. O nəcər zabit olub örgənilsin. Mən oğlumun haqqını istəyirəm. İstəyirəm onun son borcum, ana kimi borcumdur ki, onun 8-ci fəxri fərmanını belə ala bilək ki, oğlum ruhu şad olsun. Mən heç nə istəmirəm. Fərqlənsin ki, bu zabit həqiqətən də çox dəyərli bir zabit olubdur. Ömrü gödək olsa belə. 7 kənd alındı, mürov alındı televiziya deyəndə. O biraz gördüm kədərli telefonda. Dedi ki, ay mama, elə gözəl oğlanlarımız hələk olur, mən çox kədərlənirəm biraz, dedi, belə. Bu başqa, nə deyirlər, yoldaşlarının hələk olması onu çox sıxıyır. Həqiqətən, mən onu hiss eləyirdim ki, o çox pis olur ki, mən bu söhbət elədiyim oğullar bir də görürəm, yoxdur.
yanımıza düşen raketdən, topdan deyir, bir anın içində məhv olurlar. Dedi ki, bir dəfə zəng elədi ki, uşaqlarımın səsini eşitmək istəyirəm. Bir də yoldaşına deyib ki, mənim kartımın kodunu yaz gənan, hə, dünya eşidi bilmək olmaz. Hər birimizlə kəlmə kəsirdi. Bir dəfə dedi, mən dedim, niyə gec zəng elədim? Dedi ki, ay mama, mənim qolumdan yaralanmışam, sancasıdaydım, tikiş vurublar. Bir də qulağımın bir tayı yaxşı eşitmir. Ancaq indi artıq sarğımız adı vurublar, mən qayıdıram əsker yoldaşlarımın yanına. Çox şey danışmaq olar, prost indi həyəcanlı adam olanda deyə bilmir müəyyən şeyləri. Ki, biz inana bilməzdik ki, ondan son görüşümüzdür ki, bu dedi, mənə tapşırıq gəlib, mən artıq getməliyəm. Öz qərargahlarının yox, başqa dedi, çoxlu adamların yanındayam mən. Ki, tanımadığım adamlar var yanımda. Mənə də artıq əmr verilib, mən əmri yerinə yetirməyə gedirim. Aynı siz şəhid olub? 11-i axşam olub. Oktyabr. Hə, axşam gecə olub. Səhər tezdən də bizə xəbər gəldi, elə bil ki, ondan sonra da günortadan sonra gətirildi, götürüldü. Çox qısa vaxt oldu, heç vaxt inana bilmirdim, qəbul eləmirdim belə ki, ola bilməz, bu mənim oğlumdur gələn o zəng gelişi. Telefonun da nömrəsi içində yox idi, sonra gördük bunun elə bil ki, başqa, sumkasının başqa hissəsindədir. Mən Şəhid İbn Mahmudovun atasıyam, Toz rayon Abubəli kənd sakini. Mən oğlum barədə çox şey danışa bilərəm. Oğlum demək olar ki, bu hərb yolunu özü seçib. Orta məktəbdən bu onda formalaşmışdı. Nədənsə bizdən asıl olmayan səbəblərdən özü bu yolu seçdi və Heydər Əliyevin Ali Hərbi Məktəbə daxil oldu. Və oranı qutardıqdan sonra ilk Qusar rayonunda işə başladı. Ondan sonra müxtəlif yerlərdə, müxtəlif insali hərbi hissələrdə zabit kimi çalışmışdı. Və hər yerdə də ləyaqətlə çalışmışdı və onun da müqabilində çoxlu fəxri fərmanları, medalı tərtif olunmuşdu, qiymət verilmişdi. Və son 8 ayda Ağzabədidə xidmətə başlamışdı. Və müharibə başlayandan ilk günlə də müharibəyə özü cəhd edirdi getməyə və getdi. Və orada o ilk döyüşü biz onu sonralar eşitdik. Çünki bizə o heç vaxt bunu demirdi. Su qovşanda olur. Su qovşanda başlayıb. Hətta orada yaralanmışdı da bunu biz bilmədik. Sonradan bu şəhid olandan sonra döyüş yoldaşlarının bəziləri müəyyən mesajlar göndərmiş ki, bəs bu soğuk qovşanda yaralandı. Biz ona hətta dedik, təkidlək, sən get. O da dedi, mən yox, mən sizi qoyub gedə bilmərəm. Yəni, ondan sonra da Cəbrayılda, Füzulidə döyüşlərdə olur. Son döyüşü də Hadrutda olur. Və Hadrutda da bu ağır yaralanmışdı, çünki köməksiz qalıb və şəhid olmuşdu. Mən oğlum haqqında yenə deyirəm, çox danışa bilərdim. Belə ancaq məni bu dəqiqə incidən məsələ var. Deyirlər, şəhidlər ölməz. Bu doğrudur, mən razıyam. Ancaq şəhidləri öldürürlər. Şəhidlər onu da ölür ki, onu durur. Şəhidlərə dəyər verilmir. Bax, onda onu durur şəhidlər. Mənim maddi cəhətdən müraciət eləmirəm. Mənim müraciəti maddiyyatı qurumlaradır. O, layiqincə qiymətini almalıdır. Mən istəyirəm ona hətta fəxri ad verilsin. Medal yox, fəxri ad verilməlidir və fəxri ada görə verilmiş mən o təqayüdü də istəmirəm. Fəxri ad verilsin, ona görə ki, ona layiqdir. O son döyüşdə özünü əskərlərə qurban verir, vətənə qurban verir demək olar ki. Çünki ailəsindən üstün tutdu vətəni, əskərlərini öz ailəsi hesab elədi. 80 nəfərlik bir qrupu əskəri bir neçə zabitlə bu mühasirədən çıxararkən şəhid oldu. Bax, bu cür, belə olub. İndi mən xahiş eləyərdim. Zakir Həsənovdan, prezidentimizdən. Mən inanırım ki, prezidentin bu məsələlərdən xəbəri yoxdur. Zakir Həsənovdan xahişim oldu ki, bu məsələləri araşdırsın və mənim oğlum layiqincə qiymətini alsın. Bu mənim üçün mənəvi bir zərb olardı ki, o layiqincə qiymətini almasın.
Mən yenə deyirəm, mənə yalnız onun mənəvi tərəfi maraqlandırır, maddi tərəfi yox. Ara sıra danışırdım, demək olar ki, bir neçə gündən bir, ancaq heç vaxt belə dəqiq döyüşdə olduğunu, harada olduğunu belə bizə heç vaxt məlumat verməzdi. Heç bir çəkilişi də olmazdı. Onun sadə bir telefonu var. Göstərə bilərəm mi? Bax, bəli, zabitlərə deyirdilər ki, heç kimdə smartfon telefon olmasın. Bu, buna əməl eləyirdi. Onun telefonu bu olur. Bu telefonla istifadə edirdi. Ona görə də onun çəkilişləri yoxdur. Bəzi adamlar mənə deyirlər ki, bəs onun çəkilişləri varsa verin, təqdimat eləyək, belə eləyək. Yəni, yuxarı aidiyyatı qurumlara. Axı, deyirəm, zabitlərə olmazdı telefon çəkiliş. Telefonu da budur. Mən onun çəkilişini harada anla bilərəm? Kimdən subut toplaya bilərəm? Qoy mənə subut eləsinlər ki, mən yalan deyirəm. O bizə zəng eləyirdi. Heç vaxtda belə həmişə bizi arxa insanırdı ki, yaxşı olacaq. Hər şey yaxşı olacaq, narahat olmayın. Belə də yoldaşınla da çox danışmışdın da özü yəqin ki, bu arada məlumat verərsin. İndi mən belə biraz ola bilər belə təsəlli tapamıyorum, danışa bilmirəm. Ancaq çox şey danışa bilərəm. Nə deyim? Çox ləyaqətli olub. Hətta onun belə araşdırma parsalar bütün xidmət elədiyi çastlardan yenə deyirəm, hər zaman bir pillə öndə olub. Rütbəsindən bir pillə öndə olub. Bir pillə öndə olan vəzifədə çalışıb. Və bu döyüşlərin birində də mən onu sonradan eşitdim. Mən bunu haradan bilə bilərdim. Ona kapitan rütbəsi deyilir. Ola bilər əmrindən verilməsin. Döyüş zamanı mən bu formatı bilmirəm, hansı formatda verilir. Kimsə ola bilər, hansısa səlahiyyəti çatan bir adam buna kapitan rütbəsi elan edilir. Və döyüş yoldaşlarından bir neçəsi də vəs deyir, bizə kapitan rütbəsindən idarə edirdi. Və hal-hazırda bir nəfərdə, bu 3-4 gün bundan qabaq bir yaralı əsgər, hansı ki onlar könüllülərdən olub. O mesaj yazmışdı, bəli, mən onu kapitan rütbəsində görmüşdüm. Kapitan rütbəsində verilməyi, çünki kapitan vəzifəsində çalışırdı bu, baş leytenant olmasına baxmayan. Ona görə mən istəyirəm, elə o da bərpa edilsin. Ölümündən sonra onun dəyəri verilməlidir. O, bunun haqqıdır. Mən tələbim yox, onun haqqıdır. Mən də istəyirəm ki, ən azından öz haqqına çatsın və biraz qismən də olsa bizim ürəyimizin yarasına elə bir biraz məlhəm olalım. Mahmudov Aytac, Mahmudov, Kapitan Mahmudov Eminin yoldaşıyam, həyat yoldaşım. Həyat yoldaşım, onu deyə bilərəm, çox gözəl insan olub, ailəsinə sevgi dolu. Mən hələ də çox heyfsənirəm ki, elə bir insanı itirmişəm. Amma o mənim üçün ölməyib. Şəhidlər onsuz da ölmür, deyirlər. O ölməyib mənim üçün, o hələ də sağdır. Mən onunla yaşayıram, mən onu gözləyirəm hələ də. Həmişə o yollarda olub, evdən qıraqda olub, gözləmişəm, hələ də gözləyirəm. Və hiss edirəm ki, onun ruhu bizlədir. Bizim ailəmiz çox hörmətli, uşaqlarına qarşı çox ailəcanlı, istiqanlı, çox gözəl həyat yoldaşı olur. O mənə həmişə deyirdi ki, mən ağlayırdım, deyirdi ki, sən ağlam, niyə ağlayırsan ki, sən möhkəm olmalısan, sən mənim yoldaşımsan. Sən deyirdi, bu həyat onsuz da deyirdi, keçicidir. Sən möhkəm durmalısan, ağlamamalısan, hamımız ölədik. Mənə bir elə bir ki, psixoloji olaraq hazırlayırdı, hər an deyirdi, mən hərbiçəyim, hər an. Başıma bir iş gələ bilər. İnanmırdım, hələ də inana bilmirəm. Yenidir, o mənim üçün yaşayır, şəhidlər ölmür. Şəhidlər ailəsində yaşayır, uşaqlarla yaşayır. O bizləndir. Mən axıncı dəfə ona oktyabrın 11-i danışdım. Oktyabr 11-i danışdım, dedi, hər şey yaxşıdır. Uşaqlarım üçün darıxmışam. İnşallah torpaqlar alınar, qaydaram. Belə də şəhid də olsan, yəni pis olma. Anam da, sən də deyin vətən sağ olsun, ailəm desin ki, vətən sağ olsun. Mən indi də yenə də fəxr edirəm ki, mən belə bir adamım, həyat yoldaşıyam, həyat yoldaşı olmuşam. Mən qaynanamı, anasını, atasını əllərini öpürəm ki, elə bir oğlu mənə nəsib edib, qarşıma çıxardıb, dünyaya gətirib. O həm
gözəl insan olub, həm də gözəl yoldaş olub. Əsil hərbisi olub, vətənini sevən olub. Mən hələ də yoldaşımla fəxr edirəm. Mənə dedi ki, axırınca bizim, üzr istəyirəm, üçüncü evladımız dünyaya gələcək. Mənə dedi, əgər mənə nəsə olsa, mən istərdim ki, mənim oğlum əsgər kimi, bir hərbisi kimi böyüsün. Mənə nəsə olsa, uşaqlarımı tərbiyəli, qanacaqlı böyüt. Oğlum mənə layiq böyüt. Yaxşı insan olsun, ən birinci. Tərbiyəli, savadlı olsun. Üçüncün də, hətta adını da dedi mənə. Mən çox pis oldum, dedim ki, sən qaydasın, belə bir şey ola bilməz də. Sənin başına bir iş gələ bilməz. Dedi ki, birdən nəsə olsun, üçüncü uşaq da dedi, mənim uşağım, mənim balamdır. Onu mənə layiq böyüt. Anam, atam sənin arxandadır, ailəm sənin arxandadır, onlara sığın, onlar sənə dayaqdır. Adını, dedi, qız olsa Zeynəb qoyarsan, o dindar idi. O həmişə namaz qılan, oruç tutan adam idi. Oğlan da olsa, dedi, atamın adını, həmişə ürəyində arzusu var idi ki, atasının adını qoysun, ilham qoymağımı istəyirdi. Mən onun arzusunu yerinə yetirəcəm inşallah. Onun uşaqları ona layiq böyüyəcək.